Belə bir məhsul tapıb gətirmişik. Maraqlı məhsuldur. Nəyə əsaslanıb özümdə birinci axtardım. Bu oynaqlarda ağrıları olur. Sırf onu diz oynaqlarında ağrılar götürmək üçündür. Baxın, iki dənə də ayağa geyinirsiniz, dizə gəlir. Baxın, bu formada. Gəldi, o ki, əla. Buradan işə düşür. Dəqiqə gözləyin, işə düşür. Bastıq, saxladıq, görün. Maksimum dərəcə 65 dərəcə və bura fikir verirsiniz. Yüngül başlayır, sıxıb masaj edir. Baxın, səsə baxın. Drajini ilə masaj edir və o drajini ilə masaj elədiyimiz yer spiral kimidir. Qızır, masaj edir, qızır, masaj edir. Duzları əridir oynaqda birinci növbədə. İkinci, iki ayaqda yenirsiniz də baxın. Burada da. Qoydu, okey, başladı, proses başladı. Dizimizdə olan bütün duzları əridir. Çox ideal məhsuldur. Diz ağrılarını aradan qaldırır, qan dövranını artırır. Allah izlə, Allah hər kəsə şəfa versin. Keyfiyyətli bir məhsulumuz gəldi. Hər kəsin alıb da istifadə edə biləcəyi. Diz ağrılarına son dostum. Onun da çarəsi var. Allah heç kimə ağrı nəsib eləməsin. Hamının canı sağ olsun. Bu da uzvi şunuru. Söndürmə. Başladıq. Baxın, eyni tempdə başlayır və saxladıq. Söndü. Basılı saxladıq. Söndü. Gəldi dostum, gəldi. İdeal bir məhsul gəldi. Keyfiyyətli məhsul gəldi.